Ölkədən və dünyadan xəbəriniz olacaq. Ayrıb xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərli de axşamınız xeyir olsun. Müdafiə Naziri Zakir Həsənovun rəhbərliyi ilə xidməti müşavirə keçirilib. Azərbaycan Ermənistan şərti dövlət sərhədində və Qarabağ iqtisadi rayonunda mövcud əməliyyat şəraitini təhlil edən nazir ehtimal olunan təxribatların qarşısının bundan sonra da qətiyyətlə alınması barədə müvafiq göstərişlər verib. Zakir Həsənov real döyüş şəraitinə uyğun keçirilən təlim və məşqlərin intensivliyinin artırılmasının, həmçinin silahlanmada olan müasir silah və hərbi texnikanın effektiv tətbiqi üsullarının təkmilləşdirilməsinə əhəmiyyətini xüsusi qeyd edib. Sonda nazir azad edilmiş ərazilərdə həmçinin yeni nəzarətə götürülən yüksəklik və mövqelərimizdə mühəndis təminatı tədbirlərinin daha keyfiyyətli yerinə yetirilməsi barədə konkret tapşırıqlar verib. Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə İranlı həmkarı Nasir Kənaniyə cavab verib. Ayxan Hacızadə bu barədə Twitter hesabında paylaşım edib. Bildirib ki, Azərbaycana qarşı iddialarla bağlı mövqeyimizi açıqlamışıq. Əsas sual budur ki, nə üçün İran Xarici İşlər Nazirliyi normadan və mühakimələrdə rasionallıqdan sistematik yayılma modelinə sadiq qalır. Bu, açıq şəkildə qərəzli yanaşmadır. Xatırladaq ki, İran Xarici İşlər Nazirliyinin mətbuat katibi Twitter hesabında paylaşım edərək Azərbaycan tərəfinin suallarına cavab vermədiyini bildirib. Ermənistan ordusunun hərbi qulluqçuları arasında atışma olub. Ermənistan Müdafiə Nazirliyinin xəbərinə görə hadisə ölkənin cənub-şərqində qeydə alınıb. Əlverişsiz hava şəraitində yanlışlıqla erməni hərbiçilər bir-biri ilə atışmaya girib. Nəticədə hərbi qulluqçu Qraçya Saruxanyan ölüb, daha bir hərbi qulluqçu isə yaralanıb. İnsidentin səbəbləri araşdırılır. Azərbaycanda qəzet və saytlara verilən maddi yardımlar vergilərdən azad olunub. Bu, Prezident İlham Əliyevin təsdiqlədiyi vergi məcəlləsində dəyişiklikdə əksini tapıb. Qərar yanvarın birindən tətbiq edilməklə 3 il müddətində qüvvədə olacaq və audiovizual media subyektlərinə şamil edilmir. Amerika Birləşmiş Ştatları dırnaqarası maliyyə yardımı adı altında çevriliş və xaos üçün münbit şərait yaratmaq üçün əlindən gələni edir. Əvvəlcə Qərbin, sonra Rusiyanın, daha sonra isə İranın şəbəkələrini darmadağın etdikdən sonra boş qalan yerin yenidən Qərb təsisatları tərəfindən doldurulmasına cəhdlər göstərilir. Bu fəaliyyətə indi Üseyd və onun qatı erməni pərəs rəhbəri Samantha Power başçılıq edir. Həmin Samantha Power ki, erməni yalanları sübuta yetirmək üçün sentyabrın 1-də dünyaya göz açmasına baxmayaraq 24 aprelli qondarma soyqırımın gününü özünün doğum günü elan edib. Belə bir şəxsin USAID-ə rəhbəri getməsi və regiondakı mövcud fəaliyyətlərinin real hədəflərinin nədən ibarət olduğu göz qabağındadır. Azərbaycanın müstəqilliyinin bərpasından sonra Birləşmiş Ştatlar və Avropanın bir çox siyasi institutları, maliyyə fondları, hüquq müdafiə təşkilatları digər postsovet dövlətlərində olduğu kimi ölkəmizdə də fəaliyyətə başladılar. Qarşılıqlı faydalı və sağlam əməkdaşlığa, ölkədə vətəndaş cəmiyyəti quruculuğu prosesinin, çox partiyalı siyasi sistemin, müstəqil medianın inkişafına önəm verən Azərbaycan dövləti bu institutların, fondların və təşkilatların fəaliyyətinə mümkün qədər imkan yaratdı. Lakin zaman keçdikcə bəlli oldu ki, bu təsisatların vətəndaş cəmiyyəti institutlarının formalaşmasına, çox partiyalı siyasi sistemin və müstəqil medianın inkişafına dəstək adı altında həyata keçirdikləri çoxsaylı layihələrin hədəfi heç də elan edilən istiqamətlərdə Azərbaycan dövlətinin maraqlarına və müstəqil inkişaf perspektivlərinə uyğun nəticələr əldə etmək deyil. Məqsəd ancaq Azərbaycanda nüfus müvəkkilliyi formalaşdırmaqdır. Şübhəsiz ki, buna uyğun olaraq qanunvericilik çərçivəsində addımlar atıldı. Beləcə Azərbaycana qarşı təzyiqlər daha da artmağa başladı, deyir siyasi şərtçilər.
Xarici ölkələrdə seminarlar təşkil olunur və həmin seminarlar çərçivəsində ermənilərlə azərbaycanlılar eyni layihələrdə iştirak etməyə məcbur edirdilər, sövq edirdilər. Müəyyən vəsaitlərin müqabilində baxmayaraq ki, həmin fondların və təsisatların özlərinin mərkəzi ofislərini yerləşdirdiyi ölkələrdə ayrı-ayrı siyasi partiyaların nəinki xarici ölkələr tərəfindən, hətta ölkədəki hüquq şəxslər tərəfindən maliyyələşməsi belə qadağan olunub. Amma Azərbaycanda qeyri-hökumət təşkilatların vasitəsilə siyasi partiyalara maliyyə ötürür və faktiki olaraq onların özlərinin öz maraqlarının girovuna və ifadəçisinə çevrilirdilər. USAID təkcə Azərbaycana yox, dünyaya da yaxşı təsir etmir. Çünki USAID-in proseslərə fanatik səviyyəsində qandarma erməni soyqırımını dəlicəsinə müdafiə edən Samantha Power adlı rəhbəri var. Power'un Birləşmiş Ştatlar siyasətindəki adı isteriçkadır, yəni əsəblərinə hakim ola bilməyən, hər mövzuda hər kəslə dava edən şəxsdir. Ermənipərəst və bu qədər psixoloji problemləri olan şəxsin Azərbaycandakı fəaliyyətinin məqsədləri bəllidir. Elə vətən müharibəsində də Samantha Power erməni lobbisini dünyada önə çəkərək missiyasını bir daha sübut etdi. Bugünlərdə elan olunan demokratiya samitindəki məhz bu yeni demokratiya doktrinası, hansındakı məhz baş ideoloq rolunda İsteriçka Samantha Power çıxış edir. O, belə deyək də, Amerika Birləşmiş Ştatlarında vacib dəyərlərdən biri qanunun aliyyə olduğu halda bu doktrina qanunu seçilmiş rəhbərlərin kənarlaşdırılması istiqamətində bir təşəbbüsləri haqq qazandırır. Onların maliyyələşməsi, onların inkişaf etdirməsi üçün müəyyən bir təşəbbüslər irəli sürür. Demokratik seçkilərin nəticələrini tanımaq istəmir. 1991-ci ildən fəaliyyətə başlayan USAID-in Azərbaycanın müstəqilliyinin ilk illərində mövcudluğunu hardasa izah etmək mümkün idi, deyir siyasi şərhçilər. Amma hazırki dönəmdə onun fəaliyyətinə ehtiyac yoxdur. Çünki Azərbaycan beynəlxalq təşkilatlarda təmsil olunan, eyni zamanda hüquqi formada bütün bazaları formalaşdıran ölkədir. Azərbaycan dövlətinin pandemiyaya qarşı mübarizə, eləcə də təbii fəlakətlərin nəticələrinin aradan qaldırılması məqsədilə etdiyi yardımları bir daha göstərir ki, USAID kimi təsisatların dəstəyinə ehtiyacı yoxdur. Birləşmiş Ştatlar Azərbaycana yardım göstərmək niyyətindədirsə, bunu torpaqlarımız düşmən işğalında olan zaman edərdi. Davam edirik. Böyük qələbiyə gedən yolun başlanğıcıdır aprel döyüşləri. Düz 7 il əvvəl, aprelin 1-dən 2-sinə keçən gecə gün ərzində bütün cəbhə boyu Azərbaycan mövqələri və Füzuli, Goranboy, Tərtər istiqamətindəki yaşayış məntəqələri Ermənistan Silahlı Qüvvələri tərəfindən güclü artilleriya atəşinə məruz qaldı. Nəticədə 2 dinc sakin həlak oldu, 10 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri aldı. Azərbaycan ordusunun düşmən təxribatına cavabı isə gecikmədi. Komanda gəldi ki, bəs ermənilər təxribat törədib və onun qarşısını almaq üçün ora getmək lazımdır. Biz də həmin tapşırıq uyğun hazırlaşdıq. Həmin bölmələrin zərərsizləşdirilməsi, susturulması tapşırıqlarını yerinə yetirdik. 1994-cü il atəşkəsindən sonra ən geniş miqyaslı əməliyyat idi aprel döyüşləri. 4 gün davam etdi, amma düşmənə Azərbaycan ordusunun gücünü göstərdi. Həmin 4 yaz günü davam edən döyüşlərdə ordumuz düşmənə qışı yaşatdı. Erməni təxribatına cavab olaraq başlanan əks-hücum əməliyyatları müxtəlif istiqamətlərdən davam edirdi. Qisas hissi ilə alışıb yanan ordumuzun qarşısında duran vəzifə yalnız onsuz da illərdir mövqeylərimizi atəşə tutan düşmənə cavab vermək deyildi. Səbri tükənən əsgər və zabitlərimiz torpaqlarımızı düşmən tapdağından azad etmək istəyirdilər. Aşağıdan yuxarı qalxırdı. Relef üzrə bütün yüksəkliklər düşmənin nəzarətində idi. Ona görə də hədəfə gedən yolda ilk addım erməni silahlı birləşmələrinin möhkəmləndiyi strateji yüksəklikləri ələ keçirmək idi. Yüksəkliklərə kameralar yerləşdirilmiş, optik kameralar, termal kameralar yerləşdirilmiş və bir çox istehkam maneələrindən istifadə edərək, hətta minalardan da əlavə istehkam maneələrindən istifadə edərək müdafiə xəttlərini qurmuşdur. Xəlaqət istiqamətində gedən döyüşlərdə
həmin postları və yüksək, atsız yüksəkləri götürdük. Yüksəklər əldə etdikcə Talış kəndini gördük, ilk Talış kəndini gördük. Bu da bizdə daha çox elə bil ki, daha çox bir xoş təəssürat yaratdı ki, artıq biz vətənimizi, torpağımızı düşməndən azad eləməyə başlamışıq. Zəfərə gedən yolda çətinliklər də vardı. Ordumuz uzun illərdən sonra ilk real döyüş həyata keçirirdi. Talış kənd istiqamətində ilk eşalonu var onların, hansı ki eşalon olan istiqamətində böyük bazaları var idi. Yəni orada bizə məsafə çox yaxın idi. Təminat yolunu biz bağlamışdıq. Təminat yolunu bağladığımız üçün də ermənilər yenə də gün batan vaxtı, günəş şüası bizim gözümüzə düşən vaxtı yenə hücuma başladılar, hücuma keçdilər. Düşmən qoşunlarından fərqli olaraq biz onların mülkü əhali yaşayan inzibati ərazilərinə deyil, məhz həminki dövr üçün Ermənistan-Azərbaycan sərhədində yaşayan Azərbaycan kəndlərinin, həmin kəndlərdə yaşayan əhalinin onlara qarşı atəş açan düşmən qüvvələrini susturmaq tapşırığını yerinə yetirmişik. Aprel döyüşlərində ordumuz səmada da düşmənlə mübarizə aparırdılar. Bu mənada hərbi hava qüvvələrinin rolu danılmazdı. Onlar qalxış sayımızla eniş sayımız bərabər olsun tezisi ilə səmada düşmənə güclü müqavimət göstərirdilər. Aprel döyüşlərində bizim fəaliyyətimiz quru qoşunlarda havadan atəş dəstəyinin verilməsindən ibarət idi. Manevr meydançasından tapşırığı yerinə yetirdik. Aynı ikisi səhər tapşırığı gəldi komanda ilə. Qarşımızda olan düşməni yerini, vəziyyəti və ona uyğun da öz yerinə yetirəcəyimiz taktiki fəndləri təyin elədik. Hücumdan əvvəl əsas hədəfimiz düşməni düzgün qiymətləndirmək idi, deyirlər. Onun hava hücumundan müdafiə vasitələrinin harada olması belə deyildi. Bizə qarşı hansı təhdidləri yerinə yetirəcək? Və buna görə də biz düşmən hava hücumundan müdafiə vasitələrinin təsir dairəsinin, təsir zonasına girmədən, ərazinin qırışlarından, ərazinin bizə qarşı olan faydalı istiqamətlərindən istifadə edərək tapşırığı yerinə yetirdik. Atılan hər mərmi bir azad olunan ərazi yüksəklik demək idi. Belə də oldu. Fədakarcasına vuruşan ordumuz düşməni geri oturtdu. Nəticədə Tərtəvin Talış kəndi ətrafındakı yüksəklikləri, Madagiz kəndi istiqamətində bəzi mövqeyləri, Cəbrayılın Lələtəpə yüksəkliyi və Cocuq Mərcanlı kəndi, Göranboyun Gülüstan kəndi düşməndən azad olundu. Bununla da yenilməz erməni ordusu mifi darmadağın edildi. Lələtəpə yüksəkliyinin götürülməsi və eynisi ilə digər ətraf yüksəkliklərin azad olunması, düşmən tapdağından azad edilməsi bir çox inzibati ərazilərə nəzarətin Azərbaycan ordusuna keçməsi demək idi. Hansı ki, həmin yüksəkliklərdən baxanda, həminki dövr üçün deyirəm, digər işğal altında olmuş olan torpaqlarımız dedim, görünürdü. Bu da bizə qısa bir vaxtda o torpaqları da işğaldan azad etmək arzusu yaradırdı. İnsan belədir, döyüşərkən heç zaman fikirləşmir ki, mən şəhid olaram. Yəni, həmişə fikirləşirsən ki, mən qalib gəlim, məğlub olmayım. Döyüş meydanında həmişə döyüşçü yoldaşlarımdan zəfər salım və geriyə döndükdə hamı məni alqışla qarşılasın. Biz getdik, tapşırığı icra etdik, geri qayıdarkən bizim meydançanın üzərindən bir keçid yerinə yetirdik qrup vasitəsilə, hansı qrup getmişdi tapşırığı yerinə yetirməyə və bizi yerdə gözləyən bizim silahdaşlarımız bizi necə o sevinclə bizi gözlədiklərini biz şahid olduq. Çünki zəfərlə dönmüşdülər. Qələbənin dadı isə əvəz olunmaz idi. 4 ildən sonra 4 gündə əldə etdikləri zəfəri 44 günlük müharibə ilə taclandırdılar. Nərgiz Elmanqızı, Şamo İsmayılov, ARB Xəbər. Davam edirik. Növbədə dünya gündəmindən seçdiyimiz xəbərlərimiz var. Rusiya Ukraynadakı rus qüvvələrinə döyüş sursatlarının tədarükünü artıracağına söz verib. Bu barədə Rusiyanın müdafiə naziri Sergey Şoygu açıqlama verib. Qeyd edib ki, istehsalı artırılacaq silahlar arasında yüksək dəqiqli texnikalar da var. Xatırladaq ki, nazir son aylarda Rusiyanın Ukraynadakı kampaniyasının müdafiəçilərdən, o cümlədən Wagner Muzlar qrupunun rəhbəri Yevgeni Prigojin tərəfindən sərt tənqidlərə məruz qalıb.
Hörmətli həmkarlar, qoşunların letal silahlarla təmin edilməsi məsələsi hazırda hökumətin və Müdafiə Nazirliyinin daimi nəzarətindədir. Ən çox ehtiyac duyulan döyüş sursatlarının tədarük həcmi müəyyən edilib. Onların artırılması üçün lazımi tədbirlər görülür. Döyüş sursatlarının istehsalı xeyli artmışdı. Bura həm adi, həm də yüksək dəqiqlikli silahlar daxildir. Bütün bunlar xüsusi təyinatlı hərbi əməliyyatın keçirilməsi ilə bağlı planda Ali Baş Komandan tərəfindən qarşıya qoyulan tapşırıqların yerinə yetirilməsinə imkan yaradır. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Finlandiyanın NATO-ya üzvlüyü ilə bağlı protokolu təsdiqləyib. Bu barədə qərar rəsmi qəzetədə yayımlanıb. Xatırladaq ki, Finlandiyanın NATO-ya üzvlüyü ilə bağlı protokol ötən il iyulun 5-də Brüsseldə imzalanıb. Sənəddə Finlandiyanın terrora münasibətinin Türkiyə tərəfindən nəzarətdə saxlanıldığı bildirilir. Türkiyə Böyük Millət Məclisi Finlandiyanın NATO-ya daxil olmasını martın 31-də təsdiqləyib. Parlamentdə qəbul edilən qanun rəsmi qəzetədə dərc olunduqdan sonra qüvvəyə minib. Qərar rəsmiləşdikdən sonra Finlandiyanın NATO-ya üzvlüyü prosesi Brüsseldə davam edəcək. Mingəçevirdə cinayətkarlara qarşı əməliyyat keçirilib. Üzərində odlu silah və məktəbdən oğurluq edən 2 nəfər saxlanılıb. Mingəçevir polisinə şəhər ərazisində İlçin adlı şəxsin üzərində odlu silah gəzdirməsi barədə məlumat daxil olub. Şöbənin cinayət axtarış bölməsinə əməkdaşları dərhal hərəkətə keçib. Çox keçmədən Yevlax sakini İlçin Ocaqquliyev tutulub. İlkin araşdırma zamanı onun əvvəllər ağır cinayətlər törətdiyi üçün 8 dəfə məhkum olunduğu, ümumilikdə 28 il azadlıqdan məhrum edildiyi ortaya çıxıb. İlçin Ocaqquliyevin üzərindən götürülən Makarov markalı tapanca, silaha məxsus daraq və 5 patron maddi sübut kimi istintaqa təhvil verilib. Həmin silahın digər bir cinayətdə istifadə edilib, edilməməsi araşdırılır. Gəlmişdim Mingəçevirə, üstündə makarov tipli tapancam var idi. Polis bölməsində əməkdaşları, qanunluqlar yapılmışdı. Mən gətirdilər mənə polis bölməsinə, Mingəçevir şəhər polis bölməsinə, üstündən həmin makarov tipli tapancam çıxdı. Polisin keçirdiyi digər bir əməliyyatla isə şəhər ərazisində yerləşən orta məktəblərin birindən oğurluq edən Rövşən Kərimov saxlanılıb. Araşdırma zamanı məlum olub ki, o məktəbə gecə saatlarında daxil olub və oradan oğurladığı 8 kompüteri kolluq ərazidə gizlədib. Məqsədi bir neçə gün keçdikdən sonra onları satmaq və qazanc əldə etmək olub. Ancaq Rövşən Kərimov niyyətini sonadək həyata keçirə bilməyib. Oğurladığı əşyalar gizlətdiyi yerdən maddi sübut kimi götürülərək istintaqa təhvil verilib. İşıqdan baxdım ki, orada kompüter otağı var, elə o qapını 3-4 dəfə açdım, elədim, çəkdim özümə, gördüm, hə, şeydən çıxdı, yerindən, taxtadan çıxdı, elə getdim, 8 dənə kompüteri üst-üstə yığdım, ona yaxınlıqda o ərazidə, biraz qabaqda, gördüm, ağırdı, çoğulluqda gizlətdim ki, ara sakitləşən vaxtı olar, hə, onu satmaq məqsədini götürmüşdüm. Hər iki faktla bağlı cinayət işi başlanılıb. Şirvan şəhər polis şöbəsinə isə fərdi yaşayış evlərindən birindən 50 min dollar və 15 min manat pulun oğurlanması barədə məlumat daxil olub. Araşdırmalarla müəyyənləşib ki, həmin pullar oğurlanmayıb, Bakı sakini olan falçı qadın dələduzluq yolu ilə ələ keçirib. Baş Cinayət Axtarış İdarəsi şəhər polis əməkdaşları ilə birgə keçirdiyi əməliyyatla şübhəli bilinən demək Günəş Qasımova saxlanılıb, dindirilmə zamanı o cinayət əməlinə etiraf edib. İlkin istintak əməliyyatı zamanı onun zərər çəkənin ailə üzvlərindən birinə öngörücü olduğunu bildirdiyi və üzləşdikləri bəzi problemlərin həllində köməklik göstərəcəyi barədə vədlər verdiyi ortaya çıxıb. Daha sonra pullar dələduzluq yolu ilə ələ keçirilib, faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir. İranlı narkotacirə kuryerlik edən Bakı sakini Xaçmazda tutulub. Natiq Əlizadə dəmir yolu nəqliyyatında polis idarəsinin Xaçmaz xətt polis şöbəsi və tabiçiliyində olan Sumqayıt xətt polis bölməsinin əməkdaşlarının birgə keçirdiyi əməliyyatla saxlanılıb. Onun üzərindən ümumilikdə 3 kilograma yaxın heroin və marihuana, psixotrop maddə olan metamfetamin eləcə də demək, psixotrop təsirə malik həblər götürülüb. Faktla bağlı cinayət işi başlanılıb.
alıb və məhkəmənin qərarı ilə Natiq Əlizadənin barəsində həbs qəti imkan tədbiri seçilib. İran vətəndaşı ilə bir il bundan qabaq tanış olub. Martın 12-sində mənə girib əlaqəyə ki, hə, yaxşı, mən sənin atdığın pılın dərmanlarını axşam yollayacağım. Axşam zəng gəlib mənə, atıb konumu mənə nasosun tərəfdə. Gedmişəm konumla, nasosunu da qoyduğu yerdən dərmanlarını götürən polis əməkdaşları məni saxlayıb. İrandan Azərbaycana 13 kiloqramdan çox narkotik gətirilməsinin də qarşısı alınıb. Dövlət Sərhəd Xidmətinin məlumatına görə gecə sərhəd qoşunlarının Göytəpə Sərhəd dəstəsinə və Daxili İşlər Nazirliyinin yardımlı rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi birgə tədbirlər nəticəsində yardımlı rayonun Avaş kəndi yaxınlığında 13 kiloqram 525 qram narkotik vasitənin və 1500 ədəd metadon M40 psixotrop tərkibli həblərin qaçaq malçılıq yolu ilə İrandan Azərbaycana keçirilməsindən qarşısı alınıb. Ərazidə keçirilən əməliyyat axtarış tədbirləri zamanı 3 nəfər yardımlı rayonun Avaş kənd sakini şübhəli şəxs qismində saxlanılıb. Fakt üzrə əməliyyat istintak tədbirləri davam etdirilir. Ümumiyyətlə isə mart ayı ərzində dövlət sərhədini pozduqlarına görə 51 nəfər saxlanılıb. Dövlət sərhəd xidmətindən bildirilib ki, qanunsuz miqrasiya ilə mübarizə fəaliyyətləri çərçivəsində 24 nəfər saxtalaşdırılmış pasport, viza və tarix möhürləri ilə dövlət sərhədini keçməyə cəhd göstərərkən saxlanılıb. Sərhəd rejim qaydalarını pozduqlarına görə 988 nəfər saxlanılaraq barələrində müvafiq tədbirlər görülüb. Ölkədən çıxışı qadağan olunan 429 nəfərin ölkəni tərk etməsinin, girişi qadağan olunan 19 nəfərin Azərbaycana daxil olmasının qarşısı alınıb. Narkotik vasitələrin qeyri-qanuni dövriyyəsinə qarşı mübarizə tədbirləri nəticəsində 330 kiloqram 909 qram narkotik vasitə və 7613 ədəd psixotrop həb qanunsuz dövriyyədən çıxarılıb. Bu arada Azərbaycanda qeydiyyatda olan narkotik istifadəçilərinin şəhər və rayonlar üzrə bölgüsü açıqlanıb. Bu, narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunun hazırladığı illik hesabat jurnalında əksini tapıb. Deməli, ən çox istifadəçi 8565 nəfərlə Bakıda qeyd alınıb. Növbəti yerlərdə Lənkəran şəhəri, Sumqayıt şəhəri, Salihan rayonu, Gəncə şəhəri, Şirvan şəhəri, Cəllabat rayonu var və 846 nəfərlə Abşeron rayonu sonuncu yerdə qərarlaşıb. Paytaxt rayonları üzrə ən çox narkotik istifadəçisi 1652 nəfərlə Yasamalda, ən az isə 73 nəfərlə Pirallahı rayonunda qeydiyyatdadır. Payız qış yağışından üzü ağ çıxa bilməyən Bakı bu dəfə yaz yağışının altında qaldı. Gecə səhərə qədər davam edən yağıntı şəhər mərkəzində qismən problem yaratsa da, ətraf qəsəbələrdə vəziyyəti qəlizləşdirdi. Problem yaşanan ərazilərdə olan əməkdaşlarımızın reportajı var. Hər yağanda neçə illərdir belədir. Çox bərbad günündədir də. Nə getmək olur, gəlmək olur, heç bir şey etmək olmur da yəni. Məktəbə gedə bilmirlər uşaqlar. Va hazırlığa gedə bilmirlər. Mən bu yaşımda Allahın dostu kompleksə mən burada gedə bilmirəm. Palçıq təmiz paltarla gedirəm, palçıqlı paltarla qayıdıram evə. Bu binada yaşayıram. Demək olar ki, bura köçəndən, yəni illərdir, bəlkə 10 ildir eyni şey, yağış yerə düşən kimi bura keçilməz olur. Bütün hamısı biabırçılıqdır, sadəcə olaraq biabırçılıqdır. Hövsandayıq, əksər küçələrdə vəziyyət demək olar ki, eynidir. Yola toplanan yağış suları nəqliyyat vasitələrinin hərəkətini olduqca çətinləşdirib, hətta burada toplanan su kifayət qədər dərinlikdədir və avtomobillər bax bu formada çətinliklə həmin yolları keçmək məcburiyyətindədirlər.
Maşınlar, avtobuslar kalıplar yolda. Biraz qabaqda bəhlələr var ki, pis günlərdir, evin içinə su gelir. Qəsəbəni əsas yollarla birləşdirən küçələrdən çətinliklə çıxıb, üzü Sabunçu rayonu Zabrat qəsəbəsinə doğru hərəkət edirik. Amma buna hərəkət demək olarsa... Bir təhər gəlib çatırıq Zabrata. Qarşılaşdığımız mənzərə Hövsana şükür etdirir. Zabrat 2 qəsəbəsində istixana kimi deyilən yerdə, burada isə vəziyyət daha da qəlizdir. Sakinlər bir küçədən digərinə keçmək üçün bax bu cür vasitələrdən istifadə etmək məcburiyyətindədirlər. Deyir görünən dağa nə bələdçi. Bura belə deyil. Gedirsən üzə o bu qayıya tərəf gedəndə vəbşə bir abırsıq. Deyir qaloş, palçıqdan sudan keçmək olmur. Bir sözlə, bu dəfə də yağış Bakını sakinləri qarşısında utandırdı. İllərdir yaşanan vəziyyətin isə hələ nə qədər davam edəcəyi sual altındadır. Gündüz Vaqifoğlu, Həsən Eltürk, ARB Xəbər. Bəli, ölkə ərazisində qeyri-sabit hava şəraiti davam edir. Rayonlara qar yağıb, qərb küləyi ayrı-ayrı rayonlarda arabir güclənib. Milli Hidrometeorologiya Xidmətindən məlumatına görə qar örtüyünün hündürlüyü Şahdağda 22, Leri Qırızda 15, İsmayılı Qusarda 12, Altağac Xaltanda isə 10 sm olub. Yazın gəlməsinə baxmayaraq, Daşkəsənə artıq 2 gündür güclü qar yağır. Qarın qalınlığı rayon mərkəzində 5-10 daha yüksəklikdə yerləşən Çıraqlı, Əmirvar, Zinzahal, Qabaqtəpə, Astaf, Alaxançallı, Qaraqollar kimi dağ kəndlərində 15-20 sm çatıb. Kəndlər arası yollarda və Daşkəsən Gəncə avtomobil yolunda qarın nəqliyyatın hərəkətinə çətinlik yaratmaması üçün ərazilərə qum duz qarışığı səpilir. Qazın, işığın və içməli suyun verilişində problemin olmadığı deyilir. Gədəbəyə də qar yağıb. Ötən gün gecədən başlanan qar dağ kəndləri ilə yanaşı rayonun mərkəzində də müşahidə olunub. Dağlıq əraziləri təxminən 35 sm-dən artıq, rayon mərkəzinə isə 5-10 sm qar yağıb. Şimal-qərb bölgəsində 3 dərəcə şaxta qeydə alınıb. Gecədən başlayaraq bölgənin dağ və dağətəyi kəndlərinə fasilələrlə qar yağıb. Bölgədə qar ən çox dəniz səviyyəsindən 1700 metr yüksəklikdə yerləşən Qaxın Sarıbaş kəndində müşahidə olunub. Qarın hündürlüyü 7 sm-dir. Şuşa dağı örpəyə bürünüb. Gecə boyu yağan qar şəhər daxili və dağ yollarında gediş-gəlişi məhdudlaşdırıb. Gecə temperaturun aşağı düşməsi Şuşanın dağ yollarının bəzi yerlərində buzlaşmaya səbəb olub. Şəhərin və dağ yollarının qardan təmizlənməsi üçün yollara texnikalar cəlb olunub. Sabahda rayonlarda bəzi yerlərdə havanın ara bir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Gecə və səhər Böyük Qafqazın bəzi yerlərində intensiv olacağı ehtimalı var. Havanın temperaturu gecə 4-7 dərəcə isti, gündüz 11-16 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bakıda və Abşeron yarımadasında da ara bir yağıntılı olacağı, bəzi yerlərdə intensivləşəcəyi gözlənilir. Havanın temperaturu gecə 3-5 dərəcə isti, gündüz 7-9 dərəcə isti olacaq. Təbiət Amerikanı da sınağa çəkir. Elə Birləşmiş Ştatlarda baş verən tornado nəticəsində 11 nəfər həlak olub. Ölüm halları Arkansas, Indiana və Alabama ştatlarında qeydə alınıb. Çox sayda insan xəsarət alıb və yaralıların 50-si xəstəxanaya yerləşdirilib. 5-inin vəziyyəti ağırdır. Arkansas qubernatoru Sarah Sanders ştatda fövqəladə vəziyyət elan edib və təbii fəlakətin nəticələrinin aradan qaldırılması üçün milli Qvardiyanın qüvvələrini səfərbər edib. Arkansas ştatının Winner şəhərində 2 nəfərin öldüyünü təsdiq edə bilərəm, amma bildiyiniz kimi bu davam edən bir prosesdir. Axtarış xilas etmə işləri aparılır. Odur ki, təbii fəlakət qurbanlarının sayının artacağını proqnozlaşdırırıq. Tornado nəticəsində ştatda 70 mindən çox istehlakçı işıqsız qalıb. Bununla bağlı da müvafiq strukturlar tezliklə fəaliyyətə başlayacaq.
Amerika Birleşmiş Ştatları Rusiyada casusluqda şübhəli bilinərək saxlanılan jurnalist Wall Street Journal'ın müxbiri Evan Gershkovich'lə görüşü təmin etmək üçün hələ də çalışır. Lakin Rusiya Birleşmiş Ştatlar diplomatlarına saxlanılan jurnalistlə görüşünə mani olur. Bu barədə Birleşmiş Ştatların Milli Təhlükəsizlik Şurasının mətbuat katibi John Kirby məlumat verib. O, həmçinin bütün Amerikalıları, o cümlədən jurnalistləri Rusiyanı tərk etməyə çağırıb. Səfirliyimizdən heç kim onunla görüşə bilmədi. Təbii ki, biz bunun üzərində işləməyə davam edirik və onun vəziyyətini öyrənmək üçün konsulluq icazəsi alana qədər işləməyə davam edəcəyik. Vəziyyətlə əlaqədar olaraq bildirmək istəyirəm ki, bütün Birləşmiş Ştatlar vətəndaşları, o cümlədən jurnalistlər, səfərlərinin məqsədindən asılı olmayaraq Rusiya ərazisini tərk etməməlidirlər. Davam edirik ve yeniden ülke gündemine qayıdırıq. Azerbaycanda 50 şahin quşu vəhşi təbiətə bırakılıb. Ekologiya ve Təbii Sərvətlər Nazirliği Qətər Dövlətinin Azerbaycandaki səfirliyi ilə birgə bioloji müxtəlifliyin inkişafına dəstək məqsədi adı ilə qırmızı kitaba düşən şahin quşlarının Siyəzən ve Şabran rayonları ərazisində təbiətə bırakılışını həyata keçirib. Ötən il avqustun 26-sında Laçın şəhəri, Zabux və Sus kəndlərinə nəzarətə götürən Azərbaycan ordusu tarixi missiyasını şərəflə yerinə yetirdi. Artıq müharibədən 2 il yarım keçməsinə baxmayaraq Laçın böyük qayıdışa hazırlaşır. Ağaclar budanır, evlər təmir olunur və bir sözlə Laçın 30 ildən sonra yeni görkəm alır. Əməkdaşımız Mahmud Rövşənoğlu Laçında görülən işlərlə tanış olub. ...28 illik işğal dövründə ermənilər tərəfindən dağıdılmış və viran edilmiş evlər yenidən qurulur. Həm də daha yüksək keyfiyyət və xüsusi zövqlə. İşlər şəhərin giriş hissəsində də yüksək sürətlə aparılır. Laçında daxili yolların uzunluğu təqribən 50 kilometrdir. Hazırda şəhərin bütün infrastrukturu yenidən qurulur. Laçın eyni zamanda dağları, meşələri, axar çayları ilə füsünkar təbiətə malikdir. Eyni zamanda bu şəhərin göz oxşayan memarlıq üslubu da var. Dövlət başçısının da vurğuladığı kimi, yaxın gələcəkdə Laçın nəinki Azərbaycanın, dünya miqyasında ən gözəl şəhərlərdən birinə çevriləcək. İşğaldan əvvəl Laçın şəhərində 2200 fərdi ev, 28 ümumi yaşayış evi olub. İşğal dövründə bunlardan 1500-dən çoxu tamamilə dağıdılıb. Hazırda burada bərpaya yararlı olan evlər yenidən qurulur. Evlərin dam örtükləri demək olar ki, tam hazırdır. Daxili kommunikasiya, interyer işləri isə davam edir. Artıq Laçın şəhəri ərazisində yeraltı kommunikasiya xətlərinin, magistral yeraltı kommunikasiya xətləri tamamen bitmişdir. Hal-hazırda ev birləşmələri işləri aparılır və Laçın şəhərinin içməli su ilə təchiz olunması üçün artıq 9 ədəd su anbarı, 3 ədəd yağış sularının toplanma anbarı və 1 ədəd çirkab sularının təmizlənmə qurusunda da tikinti işləri davam edir. İşğal zamanı ekoloji terrora məruz qalmış şəhərin yaşıllıq zolaqları tamamilə məhv edilib. Şəhər alaq bitki və kolları ilə örtülmüşdü. Görülən işlər nəticəsində isə Laçın tamamilə yabanı bitki və kollardan təmizlənib. Yaz fəslinə uyğun olaraq yeni meyvə və dekorativ ağaclar əkilir. Laçın şəhərində geniş bərpa quruculuq işləri ötən il avqust ayının 26-sından etibarən start götürüb. Qısa müddət keçməsinə baxmayaraq, burada görülən işlərin miqyası göz qabağındadır. Keçmiş məcburi köçkünlərin qayıdışını təmin etmək üçün 500-ə yaxın yüksək səviyyəli fərdi evin tikintisi həyata keçirilir. Eyni zamanda 8 ədəd çox mərtəbəli binanın yenidən qurulması və yaxud bərpa edilməsi nəzərdə tutulub. Eyni zamanda 30-dan çox ictimai bina da tikilib istifadəyə veriləcək. Bütövlükdə dövlət başçısının tapşırığına uyğun olaraq bütün bu işlərin bu ilin sonuna dək tamamlanması nəzərdə tutulub. Bir sözlə, Laçın işğaldan azad edilən digər rayonlarımızla paralel olaraq yenidən qurulur. Qısa müddət ərzində görülən işlər bir daha bu torpaqların əzəli sakinlərinin kim olduğunu əyani şəkildə sübut edir.
tamaşaçılar, bu sonuncu xəbərimiz idi və bununla da ARB xəbər bugünlük efirdə işini yekunlaşdırır. Kanalı dəyişməyin, diqqətinizə görə minnətdaram.